Elon Musk insan beyninə yerləşdirilən çiplə bağlı yenilikləri açıqlayıb. Neuralink-in qurucusu beyinə çip yerləşdirilmiş şəxsin düşüncə gücü ilə mouse-u tərpədə biləcəyindən bəhs edib. Elon Musk beyinə çip yerləşdirilən şəxsin ağlının gücü ilə kursoru idarə etdiyindən danışıb. Şirkət insanlara xarici texnologiyalara nəzarət etmək üçün sinir siqnallarından istifadə etməyə kömək edən beyin implantı hazırladığını deyib. İnsanlara xarici texnologiyalara nəzarət etmək üçün sinir siqnallarından istifadə etməyə kömək edən bu implant iflic, körlük və nitq pozğunluğu kimi xəstəliklərin də qarşısını almaq üçün hədəflənib. Şirkət öz cihazını ilk dəfə yanvar ayında insan beyninə implantasiya edib. Bununla belə cihazın bazara çıxarılmasından əvvəl bir çox test və Amerika Birləşmiş Ştatlarının Qida və Dərman İdarəsinin təsdiqi tələb olunur.